Rusya'da məşhurlaşan Azərbaycanlı blogger Hüseyin Həsənov onu pulsuz aparan taksi sürücüsünə avtomobil hədiyə edib. Unikal xəbər verir ki, Hüseyin dostu ilə kütədə taksilərə yaxınlaşıb, o pul qabısını götürmədiyini, təcili bir yerə çatmalı olduğunu söyləyib. Bir neçə sürücü bundan imtina etsə də, biri razılaşıb. Yol boyunca özündən danışan sürücü Qırğızstandan gəldiyini, borçları olduğunu, qızının əməliyyata ehtiyacı olduğunu söyləyib. Ünvana çatan Hüseyin avtomobil satılan yerə girərək ona yeni maşın alıb. O sürücünün pasportunu götürüb və maşını onun adına keçirərək açarları təqdim edib.